Salam hörmətli izləyicilər. Siz hazırda erminəşiatından söz yaradıcılığı, sözün tərkibinin hissələri ilə bağlı tez izahlarına baxırsınız və əvəz elədiyim ki, bu tipli videoların ardına gəlməyini istəyirsə, kanala abunə olaraq öz dəstəyinizi bildirə bilərsiniz. Və başlayırıq ilk sualdan. Bir cümlədə leksik şəkilçili söz yoxdursa, həmin cümlədə nə yoxdur? Cümlədə ümumiyyətlə leksik şəkilçili söz varsa, həmin o sözün özü düzəltmə söz hesab olunur. Leksik şəkilçisi yoxdusa, deməli, həmin o cümlədə düzəltmə söz olmayacaq. Deməli cavab versək yalnız E variantı olacaq. İkinci sualda hansı sözün sualı başlanğın formasında verilən sualla eyni deyil? Baxın, burada başlanğın formada olan sözlər, məsələn zaldakılar sözünə baxaq. Bunun başlanğın forması zaldakıdır. Çünki burada daki leksik şeyitcididir. Zaldan zaldakı düzəldilir. Yəni isimlə zal nə sorunca cavab verir? Zaldakı necə sualına deməli cavab verir. İsimdən sifət düzəldilir. Və burada sözün başlanğın forması zaldakı özü necə sualına cavab verir. Amma sözün özü zaldakılar isə kimlər sualına cavab verir. Və bu səbəbdən biz bu D variantını götürəcəyik. Çünki sözün başlanan soruşması və sözün özü ayrı-ayrı suallara cavab verir. Məsələn, A-da mərdin özünün nəsi? Ona cavab verir mərdliyin özü. Həmçinin nəsi? Ona cavab verir. Dəniz və dəniz iki də nəsi olacaq verir. Uşaq deməli C variantında Burda ümiyyətlə sözün başlanğıc forması uşaqdır. Kim sualına cavab verir uşaqlarına? Kim? Yenə o da kimsona cavab verir? Kitabxana, kitab və kitabxana hər ikisi də eyni suala cavab verir və bu səbəbdən bizim düzgün variantımız D variantı olacaq. Cümlədə hansı sözəlar şəkilçi artırsaq, sual və da hissə də ümumi qrammatik mənası dəyişməsin. Yəni ə, ə, elə bir ə, deməli nitq hissəsini artırmalıyıq ki, onların özü həmin o nitq hissəsini isimləşdirsin, çünki onların özü ismin şəkilçisidir, lakin özü özlüyündə yenə qrammatik mənası dəyişməsin. Yəni məsələn sifətdirsə yenə sifət kimi qalsın və ya da başqa nitq hissəsisə yenə eyni nitq hissəsi kimi qalsın. Baxın burada ə, suyun özü kənd ə yaxşılıq, uşaq, bunlar hamısı isimdir. Yəni siz bulara ları artırsaz, ə, suala düz dəyişəcəksiniz. Məsələn, su nədir, sular nələr olacaq. Amma yenə qrammatik mənası Ə, yəni fərq dadovsuz sualla dəyişməyəcək. Yəni burdaları bur artırırsak sualla dəyişməyəcək. Yəni sus və sular ikisi də yəni nə suala cavab verirdi? Yəni ismin suallardı. Lakin körpə sözünü artıranda onlar şəilçini, körpənin özünün necə suala cavab verdiyinə görə buna bizlər artırıq körpələr kimlər olacaq artıq. Yəni körpənin özü sifətli olacaq, ları qəbul etdikdən sonra isimləşəcək və sualla dəyişəcək. Həmçinin qrammatik mənası isə dəyişməyəcək. Yəni körpənin özü təkliyi də sifətli isə yenə siz onları artıranda yenə də sifət kimi olacaq. Orda bir dəyişiklik baş verməyəcək. Bu səbəbdən bizim variantımız C variantı olacaq. 4-cü salda Azərbaycan dilində həm isim həm də fel kimi işlənən köklər vardır. Bunların kökləri qəbul etdikləri şəkilçilər və cümlədəki yerinə görə müəyyənləşir. Boya sözünə boya boya sözünə baxaq. Otağına mavi ə, boyadı cümləsində fel, deməli üstbaşı boya idi. Bəli, boya sözü həm fel ola bilər, boyamaq mənasında, həm də boya özlüyündə nə? Yəni rəng mənasında bildirir, isim olur. Və bizdən də elə bir variant istəyir ki, həmin o variantdakı da söz həm fel, həm də isim ola bilsin və bizim burada götürəcəyimiz variant deməli, olacaq barış sözü bir var barışmaq fel kimi olur belə barış ə, hər kəsə lazımdır nə hər kəsə lazımdır burada ism olur yəni barışın özü həm ism həm də fel kimi çıxış edə bilər və düzgün cavab versiyası D variantı 5-ci sualda altının xətcəkilmiş sözlərdən hansı e, yeni leksik məna yaratmışdır yəni ə, o şəkilçi düzəltmə şəkilçisi olsun, qrammatik şəkilçi olmasın. Qışı da, yazı da ayrı gözəldir. Onun qışı, onun yazı. Baxın buradakı ı mənsubiyyət şəkilçisidir. Qabiliyyəti məğlubiyyətə dəyişə bilirəm. Ə, deməli nəyi qabiliyyəti burada i təsirli hal şəkilçisində gecəni yata bilmədim. nəyi yata bilmədim. Yenə də burada i təsirli hal şəkilçisidir. Bilirik ki, biz də hal şəkilçilər qrammatikdir. Topu düz 9-luğa göndərdi. nəyi topu? Burada u yenə təsirli idi, yenə qrammatik ceycidir. Lakin e variantında onun yazı qabiliyyəti əladır. Burada yaz felindən yazı, nə ismi yaranmışdır. Yəni i burada feldən isim düzəltmişdir. Bu səbəbdən biz e variantını götürəcəyik. 6-cı sualda biri başlanğıc formadadır bu sual istəyir bizdən və ə, deməli ə, A variantında başlanğıc form. Biz bilirik ki, başlanğıc formada sözün sonu qrammatik şəkilçilə bitə bilməz. Oxumur da ə deməli ur qrammatik şəyçidir, indiki zaman şəyçidir. Deməli bu başlanğıc formada deyil. Burada sözün başlanğıc forması yalın hal saxod. B variantında dəmircidir. Yenə də burada dir özü qrammatik şəyçidir, xəbərliyi şəyçidir. Yenə bu sözün başlanğıc formasında deyil. Bu da ola bilməz. D variantının mülkündə d burada yerli hal şəyçisidir və burada sözün başlanğıc forması mülkdür. Çünki ün və d qrammatik şəyçidir və biz başlanğıc formaya, yəni bəzi istisnalar çıxmaq şərtilə qrammatik cəhətin daxil edə bilmərik. Xalqdan sözündə də dan burada çıxışlı qalıq əhəditdir. Yenə bu başlanıq formada deyil. Burada başlanıq formadan xalqdır. Lakin dəyərlidə dəyərdən dəyərlilik yaradıb. Dəyər nə ismin sualına cavab verir, dəyərli isə necə sifətin sualına cavab verir. Və burada deməli hamsını biz başlanıq formaya götürəcəyik. Çünki başlanıq formada son leksik cəhətiyə qədər olan hissə başlanıq soruma hesab olunurdu. Və düzgün cavab versiyası isə ç olacaq. 7-ci sualda biri mürəkkəb söz deyil. Baxın, mürəkkəb sözdə ə, təbii ki, 2 dənə söz olmalıdır. 53 2 dənə söz var. 50 və 3. Kələkötürdə də 2 dənə söz var. Kələkötür. Məqsəd yönlü məqsəd və yön. Bəti xəbərdə isə bəd və xəbər 2 dənə burada da söz olur. Təbəşkunasda isə təbiət sözün kökü olur və şunas burada şəkilçidir. Təbiətdən təbiət şunas. Yəni insanı yaradır. Ə, bir cansız bir şeydən insanı yaradır və burada şunan artıq şəkil olacaq. Şunanı təbii ki biz söz kimi götürə bilmərik və cavabımız Y variantıdır. 8-ci sualı biri düzəltmə sözdür. Deməli dağıntıda sözün kökü dağ deyil. Çünki dağıntı olan yerdə dağ dağılmir. Başqa şeydə dağla bilər. Burada sözün ümumiyyətlə kökü hamısı dağıntıda. Naxtda yenə naxtda sözün kökü sarsına sarsmaq deyə bir şey yoxdur. Hamısı bir yerdə sözün kökü olur. Namusda isə ə, hamısı təbii ki, sözün kökü olacaq. Ayrıcı təsəvvür belə edə bilmərik. İrsdə isə irs sözün kökü və irsi i burada isimdən sifət düzəldir. Məsələn, irsi xəstəlik, necə xəstəlik? Və cavabımız E variantı. Təqribən bu sualda hansı fikir səhvdir? Deməli, burada cavab C, -C variantında. İki cür yazılan şəkilçilərin tərkibində qapalı saitlər iştirak edir. Əslində iki cür yazılan şəkilçilərdən casına şəkilçisi var ki, orada qapalı sait var. Baxın, ı. Casına ı orada qapalı sait ə lakin bizdən saytlar iştirak edir istirir. Ax orada bir dənə yalnız şəhits var. O da ığdır. Yəni bir neçə ığ olsaydı tamamanə götürə bilərdik. Yalnız bir dənə ə, deməli qapalı sayt olduğuna görə casına şəhitsində və yalnız ə, casına şəhits bura daxildir o ə, qapalı saytı özünü saxlayan. Digər 2 yurd yazdan şəhitslər də məntiq qapalı sayt olmur. Və belə olan halda, qıscasına da yalnız bir qapalı sayt olduğuna görə orada saytlar yoxdur və bu səbəbdən C variantı səhv variant olacaq. 10-cu sualda hansı sözdə leksik köklərin sayı daha çoxdur? Cavab E variantıdır. Fərqləndirilmişdir. Fərq sözün kökü, nə sualə cavab verir? Fərqlən. İsimdən fel düzəldir. Fərqlənir deyir feildən feil düzəldir. İl yenə burada feildən feil düzəldir. Fərqləndiril, nə et? Miş və di, çu bunlar təbii ki, qrammatikdir və burada baxın 1, 2 və 3-dən leksik əyci var. Şagirdlərimizdə, şagirdlərimizdəndirdə ümumiyyətlə leksik əyci yoxdur. Təəccübləncə idirdə ümumiyyətlə burada təəccüb sözün kökü, lə burada leksik, yalnız bir dənə leksik var təəccübdən. Daha doğrusu lə yox, lən leksik təəccüblən, yəni isimlən feil düzəldir. Burada bir leksik şeyçi var. Yazışmalarda deyən yazılan yazış düzəldir. Burada da bir leksik var. Qurucularınızda isə quru sözün kökü, quruçu. Burada bir leksik şeyçi var. Deməli, ə, ən çox E variantında 3 dənədir. Digərlərində isə ondan azdır. Və cavabımız E variantı olacaq. 11-ci sualda bir qədər çap ə, yanlışlığı var. O səbəbdən biz bunu görə bilmirik nə istəyir. O səbəbdən keçir 12-ci suala. Ə, bu sxemə uyğun gələn sözü müəyyənləşdirin. Baxın. Gözlədik sözünün sözün, kökü gözdür. Çünki kimisə gözləyəndə bizə gözlər lazım olur. Onunla baxaraq ora bura onun gəlib-gəlmədiyini yoxlayırıq. Göz burada sözün kökü, gözləb lə burada leksik şəkilçidir. Gözdən isimlə fel düzəldilir. D və k isə burada ayrı-ayrılıqda qrammatik şəkilçidir. Yəni D keçmiş zaman, k isə şəxs sonluqdur. Yəni biz gözlədik. Burada isə bizdən 42 bir qrammatik şəkilçi istirir, amma burada D və k 2 dən qrammatik şəkilçi oldu. Az o səbəbdən ola bilməz. B variantında qocal sözün kökü, qocal leksik sifətdən fel düzəldilir. mış, d, q. Yenə burada mış qrammatik, d qrammatik, q qrammatik. Burada hətta 3 dənə qrammatik oldu. Yenə bizə bizim təl tələbimizə uyğun olmur. Çünki bizdən bir qrammatik cəhəti istəyir. Guldandakılar sözündə gül sözün kökü, guldan, guldandakı iki dənə leksik var. Çünki adi çiçəkdən ə, çiçəyin qabını düzəldir burada dan və guldandakı burada isimləndən sifət düzəldir. İki dənə leksik cəhdi var. C də ola bilməz. Bizdən bir leksik cəhdi istəyir. Çünki s variantına sınıqçılardan sən sözün kökü, sınıq, sınıqçı. Baxın yenə burada iki dənə ə, leksik cəhdi var ə deməli s sözün kökücüsü sınıq, sınıqçı, sınıqçılardan. Və iki dənə qrammatik var. Bu da uyğun gəlməyəcək. Güləşdir sözündə isə ə, deməli güləş sözün kökü olur. D burada qrammatik və Q yenə yəni burada qrammatik, burada da iki nə yəni qrammatik var. Burada nəsə yanlışlıqla bir şeyi keçirdiyiz deyəsən. Əm. Gözlədik, quldandakılar. Burada da uyğun gəlmir. Yəni 2 dənə leksik şərisi var. Qocalmışdıq, qoca bir leksikmiş. Biz qocalmışdıq. Bu salda yanlışlıq var. Ə çünki burada əməti bizlən bir qrammatikdir amma əksər sözlərdə ya bir birdən artıq qrammatik şəkilçi var və ya da ki 2-dən artıq leksik şəkilçi var. O səbəbdən bu sualda bir qədər yanlışlıq var. Keçiririk 13-cü sualla. Hansı sözdə fərqləndirilmiş? Sizə onun başlanğıc formasında dır. Deməli burada A variantı olacaq. Başlanğıc forma nə deməkdir? Yəni son leksik şəkilçiyə qədər olan hissə baxın açıqcasından sözü açıqcasından sözü iki cür iki məna verə bilər. Bir var açıqcasına danışmaq. Casından orada biz şəkilçi kimi götürürük və ümumiyyətlə sözün özü ümumi də zərf olur, çünki felə aid olur, danışmaq felinə, məsələn, açıqcasına danışmaq. Bir də var kiminsə açıqcasına, yəni zərfinə. Yəni kiminsə zərfində nəsə məktub qoymaq bu mənada. Orda isə sözün kökü aç aç açıdan açıq yaranır, açıqdan açıqca yaranır. İ və na isə açıq onun açıqcası. Yenə yəni, buradakı ı mənsubiyyətdir, çünki onun açıqcası olur və a isə burada yönlük hal şəkilçisidir və bunlar qrammatikdir, bunlar başlağı sormaya daxil olmur. Deməli açıqcasında sözünü biz zərf kimi götürsək, ya yəni, açıqcasını danışsaq, danışmaq olanda casın hamsında bir yerdə şeyəcə kimi olmalı idi. Lakin ə ikinci bir mənası olduğuna görə, bir zərf mənasında olduğuna görə, bir bağlama mənasında olduğuna görə də. O sə o səbəbdən orada açıqca olur sözün başlanıqs forması, son leksikdir çünki cadı, s və na isə burada qrammatik şəkilçilərdir və bunlar fel başlanıq sormaya daxil olmayacaqlar. Məsələn, ruhlanmışdır da ruh sözün köküdür, lan burada leksikdir yəni. Başlanıq sormayı bu da daxil olmaydı, lan da daxil olmaydı. Qabaqlayıcı ə, tədbirdə, deməli Qabaqlay icinin özü də burada leksikdir. Yəni burada Ə, qabaqlayıcı tədbir. Necə tədbir? Bu da daxil olmamalıdır sözün başlanıçı formasında. Başlarımızdan ımız məsubiyyət şəilcisidir və başlanıcs formada ola bilməz. Nədəki lar ola bilməz orada. Buxarlanmaq sözündə isə buxarlamaq ola bilər. Yəni n-ni də da burada daxil etsəydilər burada da problem olmazdı. N-na görürük ki başlanıcs formada götürməyiblər. Deməli burada da yanlış formada verilib buxarlan olmaya da sözün başlanıcs forması kimi. O səbəbdən cavab A variantı olacaq. 14-cü sualda yazdırmazdıq sözünün tərkibinə görə təhəlli. Amma burada da variantlarda biraz problem var. Ona görə saxlaq. 16-cı suala keçək. Kökü baxımından biri digərlərindən fərqlənir. A mələmək, B azdırmaq. Yəni mələməkdə sözün kökü mələdir. Azdırmaqda sözün kökü azdır, azmaq mənasında. Böyü sözün köküdür, böyüdən böyü yaranır, qurutmaq, quru və qurudan qurut yaranır. Deməli Yəni feldən fel düzəlir, tapmacada tapdan tapmacaya düzəlir. Çöküboxumdan biri digərlərindən fərqləndirilmişdir. Ə, burada deməli ə görürük ki burada məsələn hər bir kökdən sonra leksik şəkilçi gəlir azdan azmaqdan sonra azdırmaq gəlir dır burada leksik şəkilçi qurudan qurmaqdan sonra t leksik şəkilçi böyüdən sonra k leksik şəkilçi tapdan sonra tapmaca maza burada leksik şəkilçi lakin mələməkdən sonra görürük ki birbaşa qrammatik şəkilçi gəlir və bu səbəbdən biz A variantını burada düzgün variant kimi götürəcəyik. Yenə 17-18-i saxlayaq, burada bir qədər test yanlışlığı var. 19-da şəkilçilərdən birini ancaq leksik şəkilçisi kimi düşünmək olar baxaq deməli burada düzgün cavab çıxmalıdı bizdə sorğu e variantı çünki yazırdakı i düzdür ı, leksik heç ola bilər məsələn burada leksik heçdir amma eyni zamanda i təsili halında şəkilçidir axı i i u ü təsili halında şəkilçidir yəni qrammatik də ola bilər a gedir ürkəkdə ək şəxs sonluqda ola bilər məsələn biz baxaq aq ək yəni şəxs sonluqdur c-də gedir yozumda yəni burda yəni ım um, im um üm um, yenə ə, mənsubiyyət şəkilçisi kimi işlənə bilər. Burda qrammatik şəkilçi kimi işlənə bilər. Um şəkilçisi ma məsə həm də inkar şəkilçisi kimi işlənir və inkar şəkilçisi kimi işlənəndə qrammatik şəkilçi hesab olunur və bu səbəbdən d-dəki şəkilçini də ə, həm leksik, həm də qrammatik kimi götürə bilərik. Yalnız ğ u şərgü sorğu, yəni ğ u şəkilçisi var ki, o ğ u şəkilçisi qrammatik şəkilçi ola bilmir, yalnız leksik şəkilçi kimi çıxış edir və düzgün cavabımız y variantı olacaq. 20-ni solda hansı sözlə fərqləndirmişsə, onun başlanıc formasıdadır. E, deməli, A-ya baxırıq bizimkilərdən. Biz burada sözün kökü bizimkilərdən. E, düzgün variant bu olmalıdı əslində. Freqnəmis onun başlanıc formasıdır. Biz bizim, hə, yox burada bizimki, ki burada leksik əhəmiyyətli olduğuna görə, yəni ki də başlanıc formaya getməlidir. Çünki bizimki, yəni onun özü bir, yəni ki burada təzə bir söz düzəldir ə qaralmışdı da deməli saxlayaq dayanacaqdakı. Dakı da burada leksikdir, bu da daxil olmalı idi. Deməli sözün başlanıç formasından, çünki dayanacaqdakı insan necə insan? Yəni dayanacaqdan dayanacaqdakı təzə söz düzəldir. Əməkçiçi də burda leksik olmalı idi. Bu da daxil olmalıdır bunun içinə. Yaxşılaşır, yaxşılaş. Şı da burada Laş burada şəyçdir. Laş burada leksik şəxs olduğuna görə laşın hamısını götürməyə də başlanıls formada. Və bizim əlimizdə qalır qaralmışdı. Həqiqətən mış və dı qramatikdir. Onu başlanıls formaya daxil eləməyi eləyə bilmərik və o səbəbdən qaral burada həqiqətən də düzgün formada verilib, başlanıls formadır. 21-ci sualda düzəltmə sözləri cərgəsini müəyyənləşdirin. Namus düzəltmə deyil. Ə, deməli bildirməkdə bil sözün kökü düzdür. Burada bildirmək düzəltmədir. qaxmaq baxın qax sözün kökü olacaq. maq burada məsdar şəyizi də xo düzəltmək şəyizi deyil. b də gedir. barışdırmaq, barış, barışdır. dır burada həqiqətən leksiq şəyizdir. amma qaldırmaqda nəyisə qaldıranda hardasa qalmağa, hardasa nə bilim gecələməyə ehtiyac yoxdur. orada qal sözün kökü deyil qaldırdı orada sözün çünki və bu da sadə ə, deməli ə, sözdür. Ə, xeyirli, daimi və kimyevi, xeyirli düzdül düzəltmədir, xeyirdən xeyirli düzəldir. Daimi ə, deməli daimlə daimi düzəltdir, amma kimyevi də kimya deyə bir söz olmadığına görə o kimyadır, sanki müəyyən dəyişikliyə uğrayaraq kimyeyə çevrilib. Kimya deyə bir söz olmadığına görə kimyevi hamsı bir yerdə sözün kök olacaq və sadə sözə hesab olunacaq. Cavab E variantıdır. Əldən ələk düzənlər, xarizdən xarici düzənlər və əməkdən əməkdaş düzədir. 22. Mürəkkəb sözlərin biri 2 düzəltmə sözdən əmələ gəlib. Deməli, 2 düzəltmə sözdən. Baxın, açıq, açdan açıq yaranır, qəldən qəlbi yaranır. Deməli, li və ıq burada düzəltmə şəkilçiləridir. Şəkilçilərdir və düzgün cavab D variantı olacaq. Enlidə düzdür. Enndən enli düzəlsə də kürəkdə ə kürə deyə bir şey yoxdur, yəni sözün kökü. Kürək hamsında, hamsı bir yerdə sözün kökü olur və düzəltmə söz yox, sadə söz hesab olunur. Üzü yumşaq. Üzü də ümumiyyətlə düzəltmə sözü yox, yəni düzəltmə şəkilçisi yoxdur, sözün zəddən şəkilçisi yoxdur. Ədəbiat şünaslıqda ümumiyyətlə özü mürəkkəb söz deyil ədəbiat şünaslıq. Bəstəboyda isə boyun özü sadə söz kimi qalır və orada da düzəltmə, onu da düzəltmə sözü kimi götürə bilmərik. 23 hansı sözdə dırs dörd şəkilçisi leksi şəkilçisi deyil? Deməli, baxın, leksik şeys olmağın natüral özündən sonra makı, mak yani, mak şeyçini qoymalıyıq. Yanmaq işlənirsə leksik şeyçidir. İşlənmirsə leksik deyil. Məsələn, yazdırt, yazdırtdırmaq deyə bilərik, oxutdurmaq deyə bilərik, bildirmək deyə bilərik, görüşdürmək deyə bilərik, amma yorğunluqdadırmaq deyə bilmirik və bu səbəbdən dır burada ə, deməli leksik yox, qrammatik şeyçidir, xəbər şeyçidir. 24 özümüzdəklər sözünün deməli düzün ardıcılığını baxın kənd sözünün köküdür bizim kəndimiz imiz burada mənsubiyyətdir kəndimizdəki dəki burada deməli sifət düzəldən şəkilçidir leksikdir lər deməli dem danisə çıxışlı qaləçəyitsidir. Yəni qrammatik gəldi imis, sonra leksik, sonra qrammatik qrammatik. Yəni qrammatik, leksik, qrammatik və qrammatik D variantı. 25 n köklü sözlər zərrgərcisini müəyyən edin. Ovçu, ovlaq və ovlamaq. Həqiqətən də ovçu ova gedir, yəni meşədə ova gedir, adamın bir məqsədi var. Getsin bir şeylər ovlasın, maraqlı olsun onun üçün ə, və ə hər hansı bir heyvana ə, belə deyək ovlayıb gətirsin. Ovlaqda da yenə həmin o ərazidən söhbət gedir. Yəni o ov ovladığın yerdən gedir. Yenə yəni orada da nə isə ovluyursan, ə burda da ov həqiqətən də bu burdakı ovla eyni köklüdür. Ovlamaqda da yenə də nəyisə ovladığını, hansı heyvanı ovladığını görə, hansı quşu vurduğuna görə orda da burda ov, e, yəni ov kimi, yəni məşədəki ov kimi söhbət gedir e, və bu səbəbdən bizdə düzgün variant E variantı olacaq. Məsələn A-ya baxaq, niyə görə səhvdir? Dünya və dünya bir-birinə eyni köklü ola bilməz, çünki burada ədir. Ümumiyyətlə dünya bir deyə bir söz yoxdur. E, bu səbəbdən bunlar eyni köklü ola bilməzlər. Bağışlamaqda ə ya onun kimisə bağışlayırsanssa ordakı bu bağlan, yəni burada məntiq bağ deyə bir şey yoxdur. Bağışladır sözün kökü. Bu da ola bilməz. Gülün gülə gülü burada qrammatik şeylərdən ibarətdir. Ə, biz deyirik axı eyni köklü sözlər də mütləq şeyçinlər olmalıdır. Gülçülük gülün burdakı gül cismi mənasına, burdakı gülünc, burdakı gül gülmək yəni hırılamaq mənasındadır. Burada bunlar da o səbəbdən demə eyni köklü hesab oluna bilməzlər. 26 gül isminə verilən şəhidlər artırmaqla maksimum neçə müxtəlif nitqdir? Gül ismidirsə deməli, e, yenə yəni, söhbət çiçəkdən gedir. Hər halda gülməkdən feldən getmir. Baxın, gülçü qoyanda e, həqiqətən də o gülçü çiçəklərinə məşğul olur. Güllü yer deyəndə həqiqətən o yer, yəni çiçəyli yerdir. Güllük deyəndə həqiqətən o yerdə çiçəyli idi, çiçəyli yerdir. Gülünc amma gülmək mənasındadır ola bilməz. E, gülən ola bilmir gülməy mənasındadır. Həm də an meta burada fəlsəfə çərçisdir, o da qrammatikdir. Güldür. Yenə burada güldürməkdir. Yenə yəni, üzünü güldürmək mənasında da, çiçəyin mənasında deyil. Gülsüz, çiçəksiz olur təbii ki, güldəki, çiçəydəki deyə bilərik tutum. Çiçəydəki, nə bilim, ə, rəng falan filan. Gülünsə, yenə burada gülmək mənasındadır. Və deməli bizdə olur. 1 2 3 sonra ə gülsüz və gülləçi 4 və 5 və 5 dənə sözümüz burada gül isminə qoşularaq deməli n köklülüyü təşkil edə bilər. 27 cürgələrdən biri n köklü sözlərdən ibarət deyil. Baxaq deməli. Gülcü, güllük, güldan, burada söhbət çiçəkdən gedir, problem yoxdur. Gülüş, gülümsmək, güləyən. Burada da gülməkdən söhbət gedir. Bunun da deməli bunların da hamısı eyni köklüdür. Kəskin, kəsik, kəsəyən. Yenə kəskin, kəsik, yenə burada nəyisə kəsilir kəsmədən söhbət gedir. Sonra qurulu, qurğu və qurucu. Burada da qurulu, qurğu və qurucu, yəni qurulu yer deyə, yəni nəsə qurursan, qurğuda da nəsə qurulur, qurucuda da nəsə qurulur, yəni hamısı eyni köklüdür. Lakin yəni də isə qırlamaq və qırçı. Düzdür, qırlı və qırçı bir-birinə bir eyni köklü sözdür və ikisi də asfaltin üstündə olan qırdan söhbət gedir, yəni ikisində də qır sözüdür. Laçın qırdan da danbroda qrammatik heç olduğuna görə eyni köklü sözcük kimi çıxış edə bilməz bu. Və bizim ye, cavabımız o səbəbdən e variantı olacaq. 28 cümlələrdən biri eyni köklü sözlərdən ibarət deyil. Baxırıq deməli. Bəzək bəzənmiş və bəzədilmiş. Ə, yaşlı yaşamaq, yaşantı, gözlük, gözəllik və gözləmək qorxaq, qorxons, qorxulu, dolu, dolğun, ıı, deməli dolğun və doldurmaq. Ə, burada cavab versiyası olmalıdır, deməli bəzənmiş. Baxın, yaşlı yaşamaq və yaşlandı. Hamsında sözün kökü yaşdır. Çünki yaşlı insan yaşın ötürərək yaşlı olur. Yaşayarkən yenə yəni yaşın gedir deyəsən, yaşayırsan. Yaşantı da yenə yaşın irəliləyir deyəsən. Yaşıyırsan, yenə yəni söhbət. Burada nəmli, nəm yaşından yox, yəni insanın yaşından gedir. Deməli bunlar eyni köklüdür. Gözlük, gözəllik və gözləmək. Həqiqətən də söhbət gözdən gedir. E, yəni gözlük gözə taxırsan, gözəllik. Aa, amma burada biri saxlayaq. Gözəllik, e, gözəlliyi saxlayaq. Gözləməkdə deməli gözdən gözləmək yəni amma gözəllikdə sözün kökü göz deyil axı. Yəni hər göz olan insan gözəl hesab olunmur təbii ki. Bu səbəbdən burada sözün kökü gözəldir və gözəl və gözlərlə nədir mənim eyni köklü ola bilməz. O səbəbdən biz digər variantını götürəcəyik. Baxın, D-də yenə də qorxaq, qorxunc, qorxulu, yenə burada qorxudu. Sözün kökü doluq, dolğun, doldurmaq. Dolu qab deyəndə həqiqətən qabın içində bir şeylər olur. Dolğun məlumat deyəndə həqiqətən məlumatın içində bir şeylər olur ki, yəni o bizə o, o məlumat dolğun kimi gəlir. Və dolduranda da nəyin içindən nəsə qoyursan, yəni doldurursan. İkisində də hamsında yəni dol mənasında işlənir. E, yəni eyni köklü sözləri kimi götürürük portal olacaq C variantı. 29 cərgədən biri nı köklü sözlərdən ibarət deyil. Çökək, çöküntü, çökeşlik, qorxu, qorxulu, qorxun, gözləmək, gözsüz, gözlü, evci, evlərdəki, ə, evdar, daşlıq, daşçı və daşdır. Aha, burada E variantı olacaq, daşlıq, çünki burada məhdə mənasını daşlıqdan gedir, daşçı da yenə məhdə mənasını daşlıqdan gedir, hansı ki, evi onunla tikirlər. Amma daşdır, daşdırmaqda isə tutan məsələn süd daşır, vaxta da yemək daşır buradakı daşla bu daş arasında fərq var. O səbəbdən cavab E variantıdır. 30 cürgələrdən biri düzəltmə sözlərdən ibarət deyil. Bağça düzəltmədir, bağdan bağça yaranır, gedir. Öldən ölü yaradır. B-də gedir, sancdan sancı yaranır. C-də gedir, ağlamaqda Ağdan ağla yara da bilməz. Yəni ağ rəngin ağlamaqla bir daxilisi yoxdur. Yəni ağ rəngi hərə baxan adam ağlaya bilməsin. Heç elə bir əcəib bir şey etsin ki. Burda deməli ağla sözün köküdür. Dinləməkdə, yəni dinləndan, istam dinliyindən dinləmək arasında bir əlaqə yoxdur. Dinlə orda on səbəbdən burada sözün köküdür. Bədbəxtlikdə isə ümumiyyətlə ə, mürəkkəb sözdür bu söz. Bəd və bəxt sözünün birləşməsindən yaranıb. O səbəbdən biz D variantını götürürük. Bərabər qədər çəfayt edir hələ ki, əgər istəyirsinizsə bu ə, deməli kitabdən başqa mövzuların da izahları olsun, kanala abunə olun və fikirlərinizi bildirin. Bu sürətdə ə, həm də öz istəyənlərinizi də göstərə bilərsiniz. Sağ olun.